kanala abunə olmağı və bildirişlər açmağı unutma. Səyahət. Səyahət. Bəli, səyahətə davam edirik mən Treginta Septim və ənənəvi olaraq hər bir yeni seriyanın iki bölümünü buraxırıq. Bu isə The Journey, yəni səyahət bir ya da ki prosta Journey'in ikinci bölümüdür. Xatırladım ki, çoxlu suallarımız var, amma heç birinə cavabımız yoxdur. Biz kimi, hardan gəlirik, hara gedirik, nə üçün gedirik, məqsədimiz nədir, şərf nədir, həyatın mənası nədir, neft nə vaxt bahalaşacaq, nə bilim, bütün bu sualları belə hamısını şey eləyirik. Tapırıq cavablarını. Əslində neft moddan düşüb bu dəqiqə hamı Bitcoin haqqında danışır, ona görə sualımız olacaq elə Bitcoin nə vaxt bahalaşır. Və bizi o dağa nəsə aparır. Biz o dağa getməliyik. Hə? Mən aparmıram, amma özü bu arada gedir. İndi isə mən aparıram. Yox, hələ aparmıram. Hə, indi aparıram. Və fikir verin, elə bil oyunun rəngləri mi dəyişdi biraz, yoxsa tərzimi dəyişdi biraz? Və bizim şarf niyə tədricən rəngi dəyişir mi, deyim, yoxsa azalır mı? Yoxsa şərf mi gözünü itirir? Ah, ah, orada nəsə görürəm. Gedək o tərəfə, sürüşə təbii ki. Ay, nə qəşək, nə qəşək. Fikir verim yəni bu effektlərə. Əslində, hələ maksimuma qoymamışam. Şərfim elə bil get-gedə işığı sönür. Mənim canım olmasın o. Aha. Bu nədir belə? Oh, nə qəşək, dala. Uçan gəvə, xalça. Deyəcəksiniz ki, gəvə nədir? Gəncə Qazaq zonasında gəvə xalçadır. Xiyar bizi qoydu getdi, Bespantov xalça. Hara getdi o? Amıq, sən mənə kömək eləməliydin. Neyə sən durub... Bas apar. Bas apar. O bilə, torpağın altına girdi, qumun altına girdi. Yaxşı. Bespantov xalça. Qaldır apar da məni. Fikir verin, bununla elə bil ki danışdım və şərhimizdəki işıqlar geri döndü. Yəni işıqlar azalır get-gedə. Yəqin o bizim canımızdırmı, ya gücümüzmü, müvəqqətidirmi? Yəni uçmaq qabiliyyəti. Düzünü desəm heç bir fikrim yoxdur hələ ki, yəni sujet xəttini açmamışıq, yəni başlamışıq heç sujet xəttini. Oo, burada nələr var ala? Kömək elə bəlkə aşağı aparasın məni. Yox, bu bizə kömək eləyən pox deyil, ona görə qoy özü üçün orada uçsun. Yəqin bunun ikincisi bunun içindədir. Mən əslində öz təxminlərimi eləmişəm, bu bir bit batmış sivilizasiyadır, yəni biz də onun bir son nümayəndələrindən biriyik. Bizə müəllim tapışırıb get bərpa ilə. Daha doğrusu, get kömək elə bu xalçalara. Xalçalar da yəqin ki, bizlə bir yerdə simbiyozda... Uy, bilə, nə qədər xalça çıxdı. Xalçalar da yəqin ki, bizlə bir yerdə, yəni bizim sivilizasiyada yaşayan, bizə kömək eləyən varlıqlar imiş, canlılar imiş, sehirli. Oh! Bunu bayaqdan eləsənəm, amıq. Təşəkkürlər, öpürəm. Nə qəşəklə də qaldırdı, o boyda əziyyətin şey oldu. O boyda əziyyət çəkəsi deyil. Aha. Biz ara gedirik bu arada. Hə, o dağa tərəf. Hə, yəqin ki, batmış sivilizasiyanın nümayəndəsi bu varlıqlar da bizim köməkçilərimiz idi. Bizlə bir yerdə yaşayan. Yəqin müəllimimiz dedi ki, get onları xilas elə və ya get bərpa elə sivilizasiyanı. Təbii ki, bunu artıq oyunu oynadığımız müddətcə başa düşəcəm. Gəlin, biriniz mənim qaldırın da pabra çıxın, nə olar. Qaldır da mən paburaçqı. Qaldır, ay saldır. Hə, tərəfə getmə. Özə fikir, səslərinə baxın bunlarına. Elə bir pişikdimi, kərtənkələdimi, elə bir səslər çıxarır. Pişik yox, məhz kərtənkələ səsi çıxarır və ya indişqə cücəsi səsi çıxarır. Və onlar bizə arası istiqamət göstərir, yoxsa necə? Mənim arxamız uçurlar posta, yəni. Fil-fil olar, gəlin kömək eləyin də, biriniz qaldırın da, nə olar ki? Biriniz götürün, o belə eləyin. Görsünüz, uça bilirəm, baxın, görsünüz. Görsünüz, uça bilirəm. Ooo!
Oo! Nə baş elədim ha? Deyəm mən belə uça bilirəm. Ha, pox oldum ha. Yaxşı qurtardım. Deyəm. Bu binanın içini birinci yoxlayaq. Hə, bax burada mən şey görürəm, parça qırığı. Bu deməkdir ki, bunun içində xalça var. Uçan xalça. Elə deyil? Hə, uçan xalçalar çıxdı. Heç bir şey, uçan xalçaları xilas eləməliyik də, belə başa düşürüm. Yəni indi bunu indi xilas eləməliyik də, yəni. Aha, buradan çıxa bilərəm onun üstünə. Ah, gəlin biriniz kömək edin, amıqlar. Aha, burada tullana bilmirəm. Bütün hoppanmaq, şey, çıxdım da. Hoppanmaq enerjimi dedim qutardım hamısını, o da. Aha, binanın içinə girmək olmur. Amma burada babalaca belə xalçalar var. Gəlin də mən şey eləyin. Ay, spasiba qonşi. Ay, spasiba qonşi. Xalçam şeyimiz də döndü bu arada, dondu. Dondu nədir? Doldu. Aha, aşağıdan harada yol? Aşağıdan yol aşağıdır, amma ora getmək mənası da yoxdur. Yaxşı, siz gəlin görüm. Gəlin bir dənə mən paparatski qaldırın. Ay, sağ ol. Qəşşək. Qəşşək. Bundan ötürü mən bu boyda xalçalara, parçalara əziyyət verdim. İki dənə mən qaldırsınlar yuxarı. Yaxşı. Hamısı pox yer. Biz buradan ora getməliyik bu arada. Aha, aşağıda olduq. Məlum məsələ ki, olmalıyıq biz. Oh, eşitdilər, gəldilər. Davada vura. Dayan, xalçaların səsi, hə, xalçaların oradan səsi gəlir. Xalçalar deməli bizə yol göstərir. Yəni məlum oldu. Ay, bespantof xalça. O boyda xalça var. Bir dənəniz kömək eləmişsiniz mənə. Kömək eləyin, qaldırın da biriniz məni. Qaldır da amıq yanımdan uçursan. Qaldır. Bu qısa vat elə. Ay, nə bespantof xalçalardır. Hamısı qabağa gedirik. Oğraşdı itfason şeydə. Qaldır da qaldır. Aysa, qaldır. Başıma fırlama. Xata balamı alma da nə olar. Bunlar yəqin yol göstərir ki, qeydi o tərəfdədir, xilas elə. Və deyirəm də o tərəfdədir. İstismar eləyirlər bu dəqiqə mənim bunlar ki, biz aça bilmirik, geçsən aç. Bespantov xalçalar. Və burada şey görürəm. Bunun adını billboard qoyaq, yəni realda bu billboard gelir də, yəni. Belə löhvəciklər. Bu bir. Şo. Hə, vəssalam. Bir növ tarixdir. Yəni, sivilizasiyanın tarixi. Bunun içindən bir dənə xalça çıxsa... Kömək eləyin, gəlin, bu boyda xalça var. Qaldırın məni, aparın, gəzdirin. Mən sizin sahibiniz deyiləm, yaxşı xilaskarınız amazından. Hə, hara gedsiz? Hara? Hə, bir yol göstərin də amıqlar. Bax, öz birliklərlə gedirlər. Və oradan gəlmədi incə yəni. Ya yox. Nəysə, bizim belə arada mırtdaşır bu məndən ki, bax, biz uça bilirik, biz süzə bilirik, sən yox. Hə, buradan nə haləm, buradan gəlmiş də. Hə, burada olmuşuq da, məndən nə istəyirsiniz siz? Hə, mən də mən də quş səs çıxara bilirəm, hə. Amıq xalçalar, biz burada olmuşuq da. Nə istəyirsiniz? Oradan da gəlmişik. Nə isə, gedə işıqlı o yekəyə də, yəni. Əgər başqa bir yolumuz yoxdursa və əgər xalçalar amıqlıq eləyirlərsə, biz də qalxaq yuxarı öz yolumuzdan davam eləyək, onlar orada məliyə-məliyə qalsın. Nə eləyək başqa? Gəlin, amıqlar, gəlin. Buradan belə qalxsaq.
Buradan qalxırıq, yəqin yenə xalça xilas eləməliyik ya. Elə deyil. Bespantov, xalça. A, deyən solla uçuram. Aha. Köməyin, damıqlar, köməyin, başma qur qurmaqla deyil, köməyin. Kömək lazımdır. Aha. Gəldik bura çıxdıq. Və musiqi dəyişdi. Musiqi dəyişsə demək burada heç yaxşı şey də yoxdur. Ona baxın. Oy, ona da. Onu gördünüzsüz orada sağda. Ona bax. Nəsə belə qorxulu bir şey oxşuyur. Ona bax. Çox qəribə bir şeydir. Mənə heç ləzzət eləmədi ha. Heç ləzzət eləmədi. Bля. Belə eləyək. Ah, enerji ver görməmiş. Ah, qaldırdı məni uğraş. Hə, sağ ol, öpürəm. Buna da. Hə, şo sağaltdım onu. Oo! Orada ilişib qalmışdı. Zəifləmişdi. Mən də onu xilas elədim. Bəs mən sizin hamınızı necə xilas eləyim, bəylər oradan? Nə bax, hamısı çağırır məni. Xilas elə məni, zəbdim. Xilas elə məni eləyim də, prosto fikir verim. Buna bax. O nə də? Aaa, mexanizmdir sadəcə. Və nəsə yaxşı bir mexanizm deyil. Çünki fikir verin, tünd, yaşıl, mavi belə bir şıxdır. Bu da adətən oyunlarda lənət rəngidir də, yəni lənətli bir şeyin rəngi olur belə. Deməli, burada nəsə lənət düşübdür, biz o lənətdən xilas eləməliyik. Amma qaldır görün məni. Aha, bizdən yuxarıya qalxıb, buranı aktiv eləyib açmalıyıq, belə başa düşürəm, hə? Düz başa düşürəm. Sadəcə, o nədir orada, bu dağın şeydir. Sadəcə maraqlı sual. Burada niyə belə bir dənə yanır, o üç dənəsində yanmır? Qəribədir. Aha, yenə biz. Mama, mama! Aha. Maması nağıl danışmağa davam edir. Deməli, bu qatardır. Qatar dediyimiz parçalardır. Parçalar nəsə qəribə turbalarla birləşir. Belə qəribə bir stansiyalardır bu, nədir? Və enerji verir. Fikir verin. Axışıq enerjidir. Enerjiyə görə də hər yer tikilir. Hə? Elədir. Böyük bir qalanın stoblarıdır. Həmən o işıq... Dedim də stansiya fason bir şeydir və 3 dənə ağ bizimkindən amma ağ. Biz qırmızıyıq da elə bil ki. Aha. Buradakılar açıldı və hiss edirəm ki, bunlar bizi yığıb aparacaqlar. Gör necə sevinir, ay Allah, necə də sevinirlər yalnız. Ay Allah. Ay Allah. Ay Allah. Gəl, az deyim, ə deyim, nə deyim, gəl. Qaldıramıq məni. Ay, sağ ol. Ooo, oyunun əyləncəli hissəsinə gəldik. Bizi uçurdular, apardılar. Tadam. Hoppa. Bura haradır? Səslərə fikir verin, ləzzət edir. Adamı rahatlaşdırır belə, sakitləşdirir. Konkret kayf. O. O. Mahnı qoşdular. Mahnı qoşublar və deməli belə çıxır ki, şeydir. Yarış fason bir şeydir. Yarış fason demək. Sadəcə mahnı ilə belə bir oyunda emosiyaları oyatmağa çalışırlar. Bir növ nastroyeniyə qurmaq istəyirlər. Və gördüyünüz qədər ay, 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 ay. Uğurlu alınır məncə. Biz bunu götürdük. Götürdükmü?
Hə, götürdü, arxamızda getdi. Hə, o vaxtında döndük. Dönməsəydik onu qaçırdardıq. Şərfimiz indi biraz da uzundur. Aha. Maraqlıdır. Qəşəng ləzzət edir bu oyun mənə. Əslində içimə soxub oynasam daha iyi rahat, daha eğlenceli olar. Amma hər halda daha maraqlıdır. Bəzilərinizə mənim nitkim. Və o. Ay sağ ol, götür bunu. Vaxtında reaksiya verdim və dayandırdım uçuşumu. Çünki bunu götürməyə ikinci şansım çətin olardı. Oy, mən ya musiqi oxuyuram ala. Hə, burada yenə parçalar şey eləməliyik, xilas eləməliyik, başa düşdüm. Parçalar, hə, yenə parça yox, imini xalça. Gel qaldır da mənim power açıq. Vso, bu da aktivləşdi, hə, vso. Başqa arada xalça var. Qabaqda xalça var. Xalçadan əlavə olaraq burada mən fəza görürəm, boş fəza. Bu boş fəza deməkdir ki, burada nəsə var. Ah, gəl kömək elə, enerji ver mənə. Ay, sağ ol. Düz tapdım. Burada deməli belə bir fəza var imiş və heç bir şey. Evin şəkilləridir, üstündə də bizim adamlar. Bizim adamlar deyəndə bizim kimi adamlar. Bizim kimi varlıqlar, yəni biz adam deyilik. Həm oyun mənasında, həm real həyatda yəqin ki, nə bilim. Tak, gəlin deməli. Bayaq da fikir vermişsiniz, tak sözünü azaltmışam. Ya yox. Vso, açıldı darvaza. Hə, açıldı. Darvaza dediyim, girdilər içəri. İki dənəsdə qaldı. Ooo, nə qədər konfeti çıxdı. Konfeti də belə balaca-balaca rəngli parçalar yoxdur, kağızlar. Ad günündə, bayramda falan istifadə edirlər. Onun adı konfetidir də. İndi bu rəngli konfeti, rəngsiz konfeti hara aparır mənə? Yəni kömək eləyin də mənə. Ay, sağ ol. Götürmədiyim nəsə qaldı mı? Hə, onu götürmüşəm oradan. Parıldayır, alçaq elə bilirəm ki, götürməmişəm. Oy, bilə. Bəlkə kömək eləyəsən xalça, mən düşmək istəmirəm yerə. Yaxşı. Yenə yarışa davam edir, ya? Hə. Aha, çox qəşək, çox qəşək. İndi əsas odur ki, düzgün tərəfdən gedim və şərfin parçası varsa götürüm. Düz deyilmi? Və şap elədim divara. Aha, gördüm. Qabaqda gördüm. Ya görmədim, ya yox. Yox idi, Allah, heç nə yox. Heç nə yox imiş, prosto süzürük. Əyləncəli şəkildə. Fikir verin, nə dədə ləzzət edir bunlara, bu xalçalara. Xalçalar da kayıp tutur. Mən fikirləşim, bu videonun bu hissəsində təsadüfən açan adam nə eşdir? Xalçalar kayıp tutur. Deyərlər ki, septemin özü kayıpdadır. Aha, bura haradır? Qəşək. Ooo, nə gözəldir oyun. Nə gözəldir, ala buralar. Sədə biz ara getməliyik, mən çaşbaş qaldım. Hansı düyməni saxlayım. Nə gözəl mənzərədir, gözüm çıxdı. Gözüm çıxdı, çox sarıdı. Yaxınlaşdıq dağa, yoxsa mən elə gəlir. Məncə yaxınlaşdıq dağa. Oh, davam edirik süzməyə yenə, hə? Aha. Belə baxanda əslində burada oyun çox uzun oyun olmamalıdır bildiyim qədər. Yəni, qısa oyun olmalıdır. Qısa oyundursa demək olar ki, oyunun yarısına çatmışıq artıq. Şərfimizin uzunluğuna baxı. Çox hörmətli şey. Uyda, nəzlə, wow. Və oradan şap.
Viiii, köle yapardı bizi. Hey kömeli namıqlar. Oy bile ara düştüm ala. Bura harada ala? Buralar niye böyle sakitlikdi? Aha, ben o taraflara gedib yoxlaya bilərəm, görüm orada nəsə var mı? Yoxsa birbaşa keçə bilərəm. Gəlin birbaşa keçək. Birbaşa keçək. Yoxsa yox. O tərəfdəki şey məni çox çəkir. Şey dediyim baba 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 bura. Və düz çəkirmiş. Burada bak böyle bir şey var imiş. Ekran. Yine. Ekran ne işe yarayır bilmirəm. Daha doğrusu hemen o ekranlar. Yəqin ki tarixi danışırlar. Yani məncə çox oyunun gedişatına çox təsir eləməz bu. Fikir verin. 3 elə bil ikisindən 3-ünü açmışam belə çıxır. Hə? Işıqlar o deməkdir. İkisindən üçünü açmışam. Mənə hamısını açmağa ehtiyac yoxdur əslində. Yəni niyə? Yəni oyunu onsuz da keçə bilirəmsə olar da yəni. %100 keçməyim məcburi deyil ki yəni. Mama! Mama indi şey o tərəfə çönüb çöndərib üzünü. Mama nə olub, niyə dərddirsən? Qırıl buradan. Başın qaldırdı. Qırıl buradan. Nədir? Xalçalar azaldı. Və enerji söndü. Sönməyə başladı. Nə oldu? Xalçaları basırlar. Yoxsa nə? Aha, xalçaları kəsdilər. Xalçaları məhv elədilər. Niyə? Bu nədir? Bu gəmidir, nədir bu? Parıldayan. Enerjisiz qalıblar. Enerjisiz qalanda nə olur? Aa, bunların öyünü yıxan buymuş. Bu nəsə belə rəngli bir şeymiş. Enerjisiz qalıb. Ya enerji lazımdır mı buna bilmirəm. Ya enerji var deyə belə olub. Nəysə bunları məhv eləyən yekə T hərfinə oxşar gəmiymiş. Çox qəribədir. Yaxşı, davam eləyək. Davam eləyək. Davam eləyək, görək nə olur. Buralar bu arada çox belə qorxuludur, çox sakitdir. Və... Qaranlıq. Aha. Bura haradır babşə? Aha, biz girdik, qapı bağlandı. Yaxşı əlamət deyil. Bu arada boss çıxacaq, bir dəqiqə dalaşacağıq. Bu ara, oyun stilistik olaraq Shadow of the Colossus ilə The Last Guardian oxşuyur. Yəqin ki, bəziləriniz oynamışsınız oyunları, ya da ki, azından görmüşsünüz. İndi kiminsə bəxti gətirib PlayStation-ı var, oynayıbdır Shadow of the Colossus oyununu və The Last Guardian-ı. Kimin bəxti gətirmədisə, mənim kimi artıq yəqin ki, izləyiblər. Bu arada bu nədir belə? Bunda mən yuxarı qalxa bilərəm. Yox. Enerjisi də yoxdur şərfimin. Aha, qabaqda bir dənə parça uçur. Onun üstündə nəsə var? Yox, prosto elə belə bəzəkdir. Hə, salam! Buy, hamısı tək qalıbmışlar. Mən gələn kimi oyandılar. Amıqlar. Qoyub gedirlər yenə bir spontov xalçalar. Bunlar belə başa çıxıram ki, bizim güc qaynağımız olub vaxtı ilə, yəni bizim sivilizasiyanın. Amma sivilizasiyamız dağılıb və indi güc qaynağı sağa-sola səpələnib də yəni birliyin. Görün nə qəşəkdir buralar, fikir verin. Parçalar da bizi arası aparır. Prosa deyir bunların içində keç. O. Bunun içində mən şey gördüm, işıq. İşığı da götürmək üçün bizsiz nə eləmək lazımdır? Qalxmaq lazımdır belə. Bunun içində düşmək lazımdır.
Qəşək, qəşək, gizlin yerdə qoymuşlar bunu. Götürdüm, xalçamız uzandı, blatımız artdı və davam edirik. Parçalar buradadır. Gəlin, tapdım sizi. Gəlirsiniz ya yox? Gəlirlər yəqin ki. Buradan ara düşürük, belə. Bla, bu nə dala elə bir suyun altındayıq. Fikir verin bir anlıq. Aha, indi qəşək sual. Belə eləyəndə nə olur? Heç nə olmur. Heç nə başa düşmədim. Orada xalça bizi çağırır. Ha, belə eləyəndə bu gəlib bunlar bizi qaldırır da yəni. Biraz çox gəlin də amıqlar. Ay sağ ol. Gəlin qaldırın amıqlar. Aha, mən orada işıq görürəm bunun içində, hə. Aha, bu tərəfdən bağlıdır. Bu tərəfdən açıqdır mı? Açıqdır, hə. Yox! Ay bilə, bu klaviaturda kontrol düyməsini tutuzduramıram. Gəlin kömək edin, amıqlar. Ay, sağ ol. Şərfin bu parçasını da götürdük. Başqa ardasa var o şərfin parçasından. Ay, yıxıldım amıqlar. O, nə qışı süzürəm, fikir verim də nə? Ay, sağ ol, qaldırın gəlin məni. Şu, bu tərəfə düşməliydim elə. Burada da Best Pantof xalça imkan versə, aparsa bizi. Ki, aparmayacaq. Öldüm ala. Yox, ölmədim. Aa, qalxa biləm, uça biləm, hə, yadıma düşdü. Nəcə qurtarmadı bunun şeyi, zaryatkası. Bu zaryatkası qurtarmalı da bilirsiniz. Bu nə dala meduzadır buna, meduza, meduza, meduza. O, nə qəşə şeydir bunlar. Aha, meduza. Hə, gəl amıq, gəl kömək elə, hə. Amıq deməyim bunlara, nə deyim? Buna bax, Best Pantofdur, bax, xalça. Qoq gedir öz-özünə. Və burada yenə qəribə mexanizmlər. Səslərə baxın. Heç xoşuma gəlmir, bu arada, o mexanizmlərin rəngi. Əslində, xoş deyirəm, bu rəngi sevirəm, amma, yəni... İndiki şəraitdə heç ləzzət eləmir. Amma fikir verin, burada elə bil əsl boss fight səhnəsidir də. Yəni, burada döyüş bossunun. Elə bir şeydir burada bu dəqiqə. Fikir verin. Hər yer bura baxır mərkəzə. Uğraş da elə bil Voldemort hardansa çıxıb bir dəqiqə başlayacaq anqırışmağa. Hış sənin ananı! Bila, dedim də boss fightdir burada. Ədi, belə oyunda mən gözləmirdim axı belə şey. Ya səbir. Gecə vaxtı oynuram və heç gözləmədiyim bir şey deyil, riski bir şey çıxmağa. Düz dedim belə boss fight, boss fight, amma gözləmirdim də, həqiqətən çıxırsaq. Dayıb o qədəm gözləmirdim də, bilət. Bu arada bir fikir verin, divar falan heç nə kəşf eləməmiş. O xiyar orada çöldədir və...
Ümid edirəm bu tərəfə keç. O is sənin Andalusiya. Aha, belə başa çıxıram onun işığına düşməməliyik. İşığına düşəndən ağarır. Oy bля. Oy bля. Heç xoşuma gəlmədi nə eləmək. Nə elədiyi heç xoşuma gəlmədi. Götürdü prosta parçaları, sümürdü, apardı. Bizim de gözümüz azalır, fikir verin. Elinden kaçmaq da olmayacaq. Oy, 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 oy. Sən məni görmədin. O eşitin o da eləyir. Oy, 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 oy. Aha, yaxşı. Oğraş. Oğraş buraları patrol edir. Ay, bir də nəsi aktivləşdi? Yaxşı. Nə cındır varlıqlar da bunlar? Ay, elə bunların axırına bunlar çıxdı ki. Bilirsiniz mən nə düşünürəm? Düşünürəm ki, gedirəm. Bəs bu gizlənməyə yer lazımdır da. Aha, bu deməli burada kruq vurur. Oy, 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 oy. Yox, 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 yox. Cındırıq eləmə, o tərəfə get. Bunun içinə girək. Bunun içine girek. Bunun içinde ne var? Vay ça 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 ça. Balaca uşaqla oynayır elə bil. Aça aça aça. Oğraş ara gedir bu arada. Mən bilmək istəyirəm ki bunun əhatə dairəsi nə qədəmdir. Belə baxsan qorxulu bir şey deyil. Prosto o qədər sadə bir şeydir ki adam təkərə düşür. Yox, gir bunun içine. Ha, uçdu getdi. Oğraşdı, qorxuram çıxmağa. Shift düyməsi də yoxdur, qaçmaq düyməsi də yoxdur. Şərfimin gücü də qutarıb. Onda belə başa düşdüm ki, bizim axırımıza bu varlıqlar çıxdı da. Və bunlar yenə diriləcək bu burada. Ay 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 ay, tez gəl bura. Aha, ilk olaraq bunun axırına bunlar çıxdı və iki dənə də uğraşmına bax. Biri uçdu getdi, ikinci uçdu getdi. Get bilet bir tərəfli. Bilet nə boydu o da? 40 ayaq kimi bilet. Ümid edirəm cındır bu tərəfə baxmayacaq. Oh! Ayda şərfin ışığın olmağı mənə daha narahat edir, nəinki ışıqsız. Xiyara ara getdi. Ardansa vız vız eləyir də. Bu dəqiqə o qədər təzyiq altındayam ki, yəni heç o tərəfdə bir dənə yer var. Bir qavaqda getməyə boşluq yer var. Bir də bura çıxıb. Nəysə. Nəysə, şeydir, çox sustum, çox belə konsentrasiya olmuşam oyuna, öləndə öləcək də yəni. Aha. Aha, gördüm. Aha, xiyarlar orada deməli.
Poxvoye. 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 Cındırlara baxa. Şo bilet, poxunuzu yeyin, mənim daydayım var. Şo, məlum oldu. Deməli o varlıqlar bizi məhv eləyirmişlər. Bizim nəsli kökü də, yəni bu şey olaraq da, irq olaraq. Başa düşdüm. Yəqin ki ondan nəsə xüsusi bir silah imiş, ha? Yoxsa bizə qarşı qalxmış texnologiya. Artıq bunu da yəqin ki oyunun sonuna yaxın biləcəyik. Ha. Nə göstərsən? Keçmişimizi yoxsa gələcəyimizi? Pırt. Aha, qəribə varlıqlar. Torpağın altında meyitlər yoxsa yatıblar yoxsa onlar? Aha, qumla dolub hər yer, yəni qum altında qalıb bütün bu şəhərin yarısı. Bəs o şeylər nədir? Qəbir kimi olanlar. Həqiqətən də qəbirdir mi? Yəni bir növ oydu bu nədir? Bir növ heykəl kimi. Aa, o bizik. Hə, bizim nə qara hamısını oyatmalıyıq, diriltməliyik. Bir növ hamısı yatıb ya hamısı ölüb. Çox maraqlıdır. Artıq davamını isə növbəti videoda görəcəyik.